Avropa İnfo'nun əldə etdiyi məlumata görə, bir neçə gün öncə sabiq İqtisadi İnkişaf Naziri Fərhad Əliyevin qardaşoğlu Cəlilabad rayon mərkəzində Bakı Astara yolu üstündə idarə etdiyi Nivası Jiguli 07 markalı maşını vurub. Qəzaya yüksək sürət səbəb olub. Belə ki, yüksək sürətlə hərəkət edən Niva yola çıxmaq istəyən 07 markalı Jiguli-ni vurub. Nəticədə 07 markalı Jiguli-ni idarə edən Ülvi adlı şəxs aldığı xəsarətdən yerindəcə keçinib. Faktla bağlı cinayət işi açılıb. Digər məlumatlara görə isə Fərhad və Rafiq Əliyevlər azadlığa çıxandan sonra bu nəsildə ikinci faciədir ki, baş verib. Birinci hadisə Əliyevlər qardaşları azadlığa çıxandan sonra onların şərəfinə verilən ziyafətdən sonra Əliyevlərin bacısı oğlu öz avtomobili ilə Cəlilabad rayonu alarkən də yol nəqliyyat qəzası törədib. Bu qəza nəticəsində Əliyevlərin bacısı oğlu dünyasını dəyişib.